Bəli müəllimlər, ilk növbədə biz proqrama daxil olmalıyıq. Əslində proqrama daxil olmağı bundan əvvəlki videoda da izah eləmişəm. Amma burada üzərindən bir balaca keçəcəm. Boş bir yerdə sağ düyməni vururuq. Sazdat menüsuna yaxınlaşırıq. Buradan açılan digər pəncərəyə keçirik. Və Microsoft Presentation proqramının simgəsi üzərində bir dəfə sol düyməni sıxırıq. Artıq gördüyünüz kimi proqram yarandı. Yaranan anda diqqət edirsiniz, onun içərisindəki yazı seçilmiş vəziyyətdədir. Yəni, heç bir yerə toxunmadan, mən klaviaturadan ora ad daxil etsəm, həmin o yazı silinəcək və yerinə mənim daxil etdiyim yazı qeyd olunacaq. Daha sonra biz proqramı açırıq. Açmaq üçün üzərinə 2 dəfə sol düyməni tez-tez ara vermədən tıklamaq lazımdır və proqram bu formada açılacaq. Proqramı işə salmaq üçün Previous Slide sözünün üzərinə bir dəfə sıxırıq və gördüyünüz kimi artıq bizim ilk slaydımız hazır olur. İndi biz növbəti slaydları yaratmaq üçün yuxarıda Qlavnaya menüsundan Sazdat Slide sözünün üzərinə neçə dəfə toxunsaq o sayda bizim slaydımız yaranacaq. Əgər slaydların maketini fərqli eləmək istəyirsinizsə, Sazdat Slide sözünün aşağısında yerləşən oxa vuraraq burada fərqli formalara müraciət edə bilərsiniz. Yəni, ola bilər ki, məsələn, iki çərçivəli slayd istəyirsiniz, ümumiyyətlə çərçivəsiz slayd istəyirsiniz. Bunu burada müəyyənləşdirə bilərik. Əgər eləcə Sazdat Slide sözünün üzərinə vursam, o zaman birincidə olduğu kimi, yəni standart qaydada slaydlarım yaranacaq. Baxın, yuxarıdakı menülara diqqət edirik. Biz əsasən işləyəcəyik burada Qlavnaya, Vstavka, Design, Perexod, Animasiya bu menülardan. Yəni, ilk başdan başlayan 5 menü ilə. Digər menülar artıq onun vid məsələsidir, müəyyən parametrlərin nizamlanmasıdır ki, bu da resurs hazırlayan zaman demək olar ki, bizə lazım olmur. Yəni, daha mürəkkəb işlərdə biz ondan istifadə edə bilərik. Birincisi, slayda mətin əlavə olunur. Mətin yazmaq üçün hər bir slaydda 2 çərçivə var. Və qeyd edelim ki, PowerPoint'da çərçivə olmadan biz yazı yaza bilmərik, yəni Word'dən fərqli olaraq. Mütləq çərçivənin içərisində yazmalıyıq. Baxın, bu başlıq slaydıdır, zaqılıvıq slayda. Burada mən başlığı yazıram. Məsələn, deyək ki, mən Azərbaycan haqqında bir təqdimat hazırlayacağım. Buna yazıram Azərbaycan sözünü. Artıq bu podzaqılıvıq hissəsində mən ora mətini daxil edəcəm. Yəni başlıq və mətin, hər bir şeydə olduğu kimi. Bu bütün slaytlar da bu qaydadadır. Və onu da qeyd edeyim ki, bu çərçivələrin yerini biz sol düyməni basılı saxlamaqla istənilən yerə aparıb qoya bilirik. Yəni ortada xoşuma gəlmir, aparıb başa qoyuram. Bu mümkündür. Yazını redaktə eləmək üçün mütləq yazını seçmək lazımdır. Yəni sol düyməni basılı saxlayıb yazını işarələyirəm. İşarələyəndən sonra Qlavnaya menüsundan istifadə eləyərək yazı üzərində istənilən redaktə işini apara bilərəm. Baxın, buradan şrifti dəyişirəm. Görsünüz, kalibri yazılan yerdən şrifti dəyişib Arial eləyə bilərəm. 60 yazılan yerdən konkret rəqəm seçərək ölçünü böyüdə bilərəm. Və yaxud da burada gördüyünüz A hərflərinə toxunmaqla ölçünü istənilən ölçüyə qədər böyüdüb kiçirtmə imkanım var. Bu gördüyünüz hərflər yazının formasını dəyişir. Məsələn, yazı qalın olsun, yazı kursiv formada yazılsın, altından xətt getsin, kölgəli olsun. Bunları burada nizamlaya bilirik. Rəngini isə yazının gördüyünüz bu A hərfinin yanındakı oxa vurmaqla, istənilən rəngi seçməklə yazının rəngini dəyişə bilərik. Yazının yerini dəyişmək üçün isə bax, bu gördüyünüz işarələrdən istifadə edirik. Yəni yazı solda, sağdan başlasın, sola getsin, ortada yazılsın. Amma bir şey deyim ki, bütün bu əməliyyatların hamısını yazı seçili vəziyyətdə olanda etmək lazımdır. Əks halda alınmayacaq. İkinci menyumuz Vstavka menüsüdür. Insert, ingilis dilində olanda bu menyu insert adlanır. Insert menüsündən biz müxtəlif obyektləri buraya əlavə edirik. Əslində biz Word və Publisher proqramını keçəndə, məsələn, şəkilin onlayn əlavə olunması, kompüterin yaddaşından gətirilməsi, bunları bilirdik. Eyni qaydada burada da eyni cürdür. Baxın, cədvəli əlavə etmək, şəkili kompüterin yaddaşından gətirmək, şəkili onlayn olaraq internetdən gətirmək. Baxın, burada figur əlavə etmək, burada olan hər hansısa bir figurun üzərinə bir dəfə sol düyməni vursaz, o figur gəlib düşəcək bura. Və siz onun üzərində müəyyən əməliyyat icra edə bilərsiniz. Bu figurlarda maraqlı bir məqamı sizə demək istəyirəm, hörmətli müəllimlər. Baxın, figurların aşağı hissəsində, bax, burada yerləşən bunlar keçid xarakterli figurlardır. Məsələn, deyək ki, mən bir sual yazmaq istəyirəm, amma istəyirəm ki, sual açıq formada olmasın. Dünən sync-linkdə eləyir deyə işarənin üzərinə vuranda sual görünsün. Onu eləmək üçün siz figura daxil olduqdan sonra, məsələn, burada mən sual işarəsi simgəsini seçirəm və gətirib yerləşdirirəm, deyək ki, bura. Bax, bura.
Yerleştirən kimi, yəni sol düyməni orada vuran kimi belə bir pəncərə açılır. Pəncərənin içərisində mən mətni bura daxil edirəm. Baxın, səs də qoya bilərəm, mətn də qoya bilərəm. İndi hal-hazırda net versiyasındadır. Yəni burada heç nə yoxdur. Amma mən istəsəm gipir silka vermək üçün, baxın, burada ikinci hissəni aktivləşdirsəm, bu nə deməkdir? Mən gipersilka verirəm ki, tutaq ki, ikinci slayda keçid eləyib orada sualı görsün. Və yaxud sonuncu slaytda görsün. Buradan onu seçim edə bilərəm. Bak, görürsünüz slaytların nömrəsi və yaxud gətirib ora fail yerləşdirə bilərəm hər hansısa bir faili. Yəni, müxtəlif yerlərə buradan keçid etmə imkanım var. Bundan əlavə, bak, bu hissədə bu ikincini aktivləşdirsək, biz gedib hansısa bir proqrama keçid verə bilərik. Yəni, kompüterin yaddaşından da ki, bir Word faili bura yükləyirəm ki, sual şərəsinin üzərinə vuran kimi o Word faili açılsın. Daha sonra səs edə bilərəm. Səs edə bilərəm, burada mahnı seçə bilərəm ki, məsələn, səsin üzərinə vuranda o səs səslənsin. Yəni, müxtəlif keçidləri buradan vermək imkanımız var. Bu o deməkdir ki, mən bura artıq gipersilka vermişəmsə, baxış rejimində bunun üzərinə vuranda o gipersilka verdiyim fayla və ya yerə keçid edəcək. Aydın oldu. Bu fiqurlarda, yəni maraqlı məqamlardan biri odur. İndi inşallah işlədikcə daha da aydın olacaq sizə. Daha sonra müəllimlər, tutaq ki, biz hər hansısa bir obyekt buraya əlavə etmişik. Məsələn, deyək ki, bir şəkil əlavə etmişik. Mən internetdən şəkil əlavə etmək funksiyasını seçdim və burada açar sözü daxil etdim. Bu digərlərində də biz bunu öyrənmişdik. Məsələn, deyək ki, mən Azərbaycan bayrağını bura əlavə edirəm. Enteri sıxıram, mənə bayraq şəkillərini çıxarır və oradan bir dənə bayrağı seçirəm. Seçdim və vıstavka vururam. Avtomatik gəlir yerləşir slaydın içərisinə. Bilirsiniz ki, bu slaydın içərisində məqsədə uyğun yerdə yerləşmir. Biz onun ölçüsünü dairələrdən sıxaraq balacaladırıq, digər proqramlarda olduğu kimi yerini üzərində basılı saxlayaraq dəyişə bilərik və ən əsas məsələlərdən biri odur ki, obyekt üzərində müəyyən formatlama işləri aparmaq mümkündür. Məsələn, obyekt seçili vəziyyətdə olmayanda, yuxarıda baxın görün, menular içərisində format menüsünü görə bilirsinizmi? Yox. Amma mən obyekti seçsəm, yuxarıda format menüsü aktivləşəcək. Bu deməkdir ki, format menüsundan istifadə edərək mən şəkil üzərində əməliyyatlar aparacağım. Bu şəkil də ola bilər, hər hansısa obyekt ola bilər, video da ola bilər. Yəni, gətirilən hər hansı bir obyektdən söhbət gedir. Baxın, nə edə bilərəm? Onun fonunu silə bilərəm. Onun effektlərini dəyişə bilərəm. Məsələn, rənglərini dəyişə bilərəm. Svetə vursam, müxtəlif rənglərdə o şəkili mən burada yerləşdirmə imkanım olur. Ən maraqlı məqamlardan biri odur ki, mən həmin şəklin çərçivəsini dəyişə bilirəm. Baxın, bu çərçivələrin yanındakı oxa vursa, siz burada çoxlu sayda çərçivələr görə bilərsiniz ki, orada hər hansısa bir çərçivəni seçməklə şəkilinizi daha görünüşü gözəl olan formaya gətirib çıxara bilərsiniz. Yəni, bax, bu hissədən də baxsaz və yaxud burada abreska hissəsi var. Abreskanın altındakı oxa vurduğum zaman, bax, burada görürsünüzmü, yazılıb ki, abrezat po figure, yəni şəkili hansısa bir figurun içərisinə yerləşdirmək. Məsələn, istəyirəm ki, bu şəkil ürəyin içərisində olsun. Gəlirəm buradan ürəyə vuranda artıq şəkil ürək formatına keçmiş olur. Yəni, bax, bu hissədə, format menüsünda obyekt üzərində bu cür əməliyyatları biz icra eləyə bilirik. Bundan başqa, vıstavka menüsundan istifadə eləyərək, siz smart art figurlarından, yəni məsələn, klaster, bibə cədvəli, Venn diagramı, bu kimi müəyyən figurlardan istifadə eləyə bilərsiniz. Sonra səs yazısından istifadə edə bilərsiniz və yaxud da bura video fail gətirə bilərsiniz. Bunun üçün sonda multimedia bölməsinə daxil olursunuz. Görürsünüz, burada video da var, zvuk da var. Zvuk əlavə etmək üçün üzərinə bir dəfə toxunanda sizə seçimlər verir. Haradan əlavə edəcəksiniz? Gedib internetdən də axtara bilərsiniz, kompüterin yaddaşından da gətirə bilərsiniz və yaxud da zapisat zvuk vuraraq danışa bilərsiniz, sizin səsiniz yazıla bilər və həmin səsi bura əlavə edə bilərsiniz. Yəni, bu da mümkündür. Məsələn, slaydı səsli izah eləmək istəyirsinizsə, danışıram, okey vururam, artıq o bir səs kimi gəlir görsünüz, bura yerləşir. Və bunu bura yerləşdirirəm. Eyni zamanda səsin də üzərində nizamlama işləri apara bilərsiniz. Yəni, səs seçildikdən sonra format menüsuna daxil olsanız, üzr istəyirəm, bu sonuncu menüye daxil olsanız, burada görürsünüz, səsin üzərində də müəyyən əməliyyatlar icra eləmək mümkündür. İndi detalına varmıram, işlədikcə görəcəksiniz. Və yaxud deyək ki, video əlavə eləmək istəyirsiniz, yenə də bura daxil olur videonu seçsəm, iki variantda bura video gətirmək imkanım var. Biri gedib internetdən gətirirəm, biri isə kompüterin yaddaşından. Məsələn, gəlin interneti yoxlayaq. İnternetin üzərinə bir dəfə vurduğumda mənə deyir ki, bura YouTube linki qoy. Bunun üçün mən nə etməliyəm? Əvvəlcə daxil olmalıyam, browserdən bir videonun linkini götürməliyəm. Yəni, YouTube-dan tutaq ki, deyək ki, mən hər hansısa bir videonun linkini oraya əlavə edəcəm. Bunun üçün mən axtarışa verirəm, YouTube-da videonu tapıram birinci.
Məsələn, deyək ki, mən öz kanalıma keçim, sonuncu videonun linkini bura gətirmək istəyirəm. Daxil oldum, videonu açıram. Videonu açıram, yuxarıdakı linki kopyalayıram, yəni seçirəm, üzərində sağ düymə və kopirabat etdim. Videonun linkini götürdüm. İndi qayıdıram PowerPoint'a və bu hissəyə mən həmin linki əlavə edirəm. Vıstavit vururam və axtarışa verirəm. Videonu birbaşa olaraq mənə axtarıb tapacaq. Əslində, açar söz də orada yaza bilərik, amma daha dəqiq olması üçün linkin olması daha məqsədə uyğundur. Bir açar sözlə də yoxlaya bilərsiniz, ola bilər ki, çıxsın. Baxın, video burada göründü. Üzərinə vururam videonu və vıstavit vururam. Video, indi ola bilər formatı uyğunlaşmadı. Video gəlib bura yerləşəndən sonra, ola bilər ölçüsü böyüyü də ona görə gəlmədi. Videonun üzərində də format vuraraq yenə müəyyən əməliyyatları icra eləmək olur şəkildə olduğu kimi. Bir də vıstavkada sizə gipir silkanı izah eləyəcəm. Məsələn, deyək ki, mən Azərbaycan sözünə bir silka yerləşdirmək istəyirəm ki, bu sözün üzərinə bir dəfə vuranda keçid eləsin bir mətn, Azərbaycan haqqında bir məqalə açılsın, mən o məqaləni oxuyum. Bunun üçün əvvəlcə yenə də linki götürürsünüz, yəni hala istinad verəcəksiniz, o linki əldə edirsiniz. Sonra isə sözü seçərək yuxarıda silka əmrinə vurursunuz. Baxın, silka əmrinə vurur, birincini seçirik, gipir silka. Gipersilkanı seçdikdən sonra mənə deyir ki, hansısa bir fayla da gipersilka verə bilərəm. Yəni, kompüterin yaddaşında olan ta ki, bir Word-də gipersilka verə bilərəm. Və yaxud da buradan onu seçim eləyə bilərəm. Və yaxud da adresə verirəm. Adresə vermək üçün mən gəlirəm, bax, bu adres hissəsində linki əlavə edirəm və OK vururam. Baxın, bunun göy rəngə çevrilməsi artıq orada gipersilkanın olması deməkdir. Ümumiyyətlə, tətbiq olunan hər hansısa bir animasiya və yaxud da gipersilka baxış rejimində aktivləşir. Yəni, F5-i verəndən sonra Azərbaycan sözünün üzərinə vursaz, gedib o məlumatı sizin üçün açacaq. Bir də məmlək, dizayn hissəsinə gələk. Dizayn hissəsində siz şablon müəyyənləşdirə bilərsiniz. Yəni, buradan hər hansısa bir şablonu seçsəniz, sizin təqdimatınız o görünüşdə olacaq. Amma burada daha fərqli formalar da var ki, siz format fona daxil olaraq hər bir slayd üzərində ayrı-ayrılıqda fonlar tətbiq edə bilərsiniz. Məsələn, deyək ki, bura daxil olsa siz oradan bir neçə rəngi qarışdırıb verə bilərsiniz və yaxud arxa fona şəkil verə bilərsiniz. Yəni, bu hissədən fonu özünüz də müəyyənləşdirə bilərsiniz ki, mənim arxa fonumda nə olsun. Perifot hissəsindən slaytlar arası keçidi müəyyənləşdiririk. Məsələn, birinci slaytdan sonra ikinci slayt istəyirəm ki, bu formada gəlsin. Mən bunun üzərinə vursam, artıq bu slayt mənə bu formada gələcək. İkinci slayt, məsələn, bu formada gəlsin. Yəni, hər bir slaydı seçirsiniz və yuxarıdakı şablonlardan birinə vurmaqla siz həmin slaydın gəliş formasını müəyyənləşdirirsiniz. Məsələn, bu ekrana belə çıxacaq, bu necə çıxacaq, hamısını bir-bir orada müəyyənləşdirə bilirik. Bir də burada var animasiya bölməmiz. Animasiya bölməsi isə obyekt üzərində hərəkətin yaradılmasıdır. Məsələn, mən istəyirəm ki, bu şəkil ekrana hərəkətli gəlsin. Bunun üçün şəkili seçirəm. Seçdikdən sonra dabavit animasiya, yəni animasiya menüsündən dabavit animasiyanı seçirəm. Burada görürsünüz, 3 formada animasiyalar var. Yəni, giriş animasiyası, biri var gəlib ekrana girəcək, ekrandan çıxacaq və ya da ekranın içərisində hərəkət edəcək. Onu buradan rənglərə görə də müəyyənləşdirə bilərsiniz. Məsələn, tutaq ki, mən buradan daxil olsam giriş animasiyasına və bir-bir üzərinə vurmaqla yoxlaya bilərəm ki, mənim şəkilim hansı formada ekrana çıxacaq. Baxın, diqqət edirsiniz. Hansını təsdiqlədimsə, OK-yə vurmaqdan artıq animasiyanı o obyektdə tətbiq etmiş oluram. Animasiyanı həm şəkilə, həm mətinə, yəni əlavə olunmuş istənilən obyektdə animasiya tərtib edə bilərsiniz. Sadəcə burada diqqətli düşünməlisiniz ki, birinci ekrana nə gələcəksə, ona animasiyanı birinci verməlisiniz. Məsələn, mən şəkilə animasiyanı verib, sonra gedib mətinə animasiya versəm, bu deməkdir ki, birinci ekrana şəkil çıxacaq, sonra yazı gələcək. Amma mən bunun əksini istəyirəmsə, birinci yazıya verib, sonra şəkilə verməliyəm. Aydın oldu. Bax, belə müəllimlər, minimal səviyyədə izah verdim. İndi inşallah ki, işlədikcə nə sualınız olsa, onları da cavablayacağam.